Prezident İlham Əliyev Dövlət Miqrasiya Xidmətinin əməkdaşlarının miqrasiya orqanlarında qulluqda fərqlənməyə görə medallə təltif edilməsi haqqında sərəncam imzalayıb. Son xəbər Azərtaca istinadən bildirir ki, sərəncamda deyilir ki, miqrasiya orqanlarında qulluqda fərqləndiklərinə və səmərəli fəaliyyət göstərdiklərinə görə Azərbaycan Respublikası Dövlət Miqrasiya Xidmətinin aşağıdakı əməkdaşları miqrasiya orqanlarında qulluqda fərqlənməyə görə medallə təltif edilsinlər. Ağayev İslam Məsumoğlu, Bağırov Babək Sədrəddinoğlu, Ələsgərli Nurlan Azəroğlu, Əliyev Rüfət Tofiqoğlu, Əliyev Zamir Ramizoğlu, Xıdırov Orxan İsmailoğlu, Məmmədov Elçin Etibaroğlu, Məmmədov Vəfa Yaqub qızı, Mürsəliyev Elmar Mürsəlioğlu, Sadıqov Samir Hüseynoğlu, Zeynallı Malik Bayramqulu oğlu.